Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Maştağa kəndinin sakini Əliyağa Eldəniz oğlu Məmmədov. 255 sayılı məktəbi bitirən, akademik musiqili teatrda işıqçı işleyen gənc, vətən müharibəsində qəhrəman olmuş Əliyağa. Döyüşdə düşmən minatanlardan ateşe başlamışdı. Əliyağa minalardan birinin tabur komandirinin yanına düşəcəyini sezir. İrəli atılır, komandiri yerə yıxır. Vücudunu ona siper edir. Mina partlayır, qəlpələr Əliyağanın bədəninə sancılır. Əliyağa canı bahasına komandiri xilas edir. Maştağadakı dəfin mərasimində tabur komandiri iştirak edə bilmədi. Hücum əməliyyatında olduğuna görə. Amma o, Əliyağanın valideynlərinə telefonla ismarcı yollayıb. Övladınız məni həyatı bahasına xilas etdi. Taburun hücumunun qarşısına almağa çalışan düşmənə mani oldu. Belə şücayəti qəhrəmanlığı yalnız filmlərdə görmüşdüm, kitablarda oxumuşdum. Bugün oğlunuzu itirsəniz də məni oğlu saya bilərsiniz. Cəbhədən qaydan kimi oğul təki xidmətinizdəyim. Həyatımı sizə borcluyum. İşıqçı Əliyağa indi əbədi nur içrədi. Budur Azərbaycan xalqı. Allah rəhmət eləsin.